Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan ordusunun hərbi qulluqçusu əsgər Nəsirov Müşfiq Əjdəroğlu ehtiyatsızlıqdan elektrik cərəyanı vurması nəticəsində həlak olub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Hadisə ilə bağlı araşdırma aparılıb. Müdafiə Nazirliyinin rəhbərliyi hərbi qulluqçunun ailəsinə və yaxınlarına dərin üzünlə başsağlığı verir. Allah rəhmət eləsin. Amin, amin, amin.